Salam, hörmətli Kanal 13 televiziyasının izləyiciləri. Biz növbəti dəfə sizinlə görüşürük və görüşməyin səbəbi bizim Gürcüstan sərhədlərində baş verən insidentdir. Məşhur Keşikçi dağ məbədi ətrafında uzun müddətdə sürən anlaşılmazlıq və bu məsələ ətrafında yaranan hadisələrdir. İki gün bundan əvvəl yenə də bir dəstə təxribatçı Gürcüstan tərəfdən Azərbaycan sərhədlərini tapdalamaq qərarı veriblər. Bu dəfə həmin qərar, bir tərəfli qaydada təxribatçı qərar Azərbaycan əsgərlərinin təksilay edilməsi ilə müşahidə edilib və təəssüf edirik ki, Azərbaycan dövlət sərhədi növbəti dəfə Gürcüstan vətəndaşları tərəfindən tapdalanıb. Nə durur bu məsələnin arxasında? Bunu aydınlıq gətirmək zorundayıq. Biliriz ki, bu mübahisə yaradılan məsələ Gürcüstana heç bir aidiyyəti olmayan məsələdir. Həmin məbəd bizim babalarımızın Alban məbədləridir və gürcülərin də həmin məbədə sitayiş etməsinə normal yanaşmaq lazımdır və biz onların dini hisslərinə hörmətlə yanaşırıq. Ancaq Azərbaycan dövlətinin ərazisində İslama qədərki dövrdə xristiyan məbədləri olub və biz onları özümüzün tarixi irsimiz kimi qiymətləndirməliyik və qiymətləndiririk də. Dağlıq Qarabağ ərazisində olan məbədlərin mənimsənilməsi Qriqoryan kilsəsi tərəfindən, indi də Gürcü patriarxatı tərəfindən həyata keçirilməsinə təşəbbüs göstərilir və sanki bizim İslama qədərki tariximiz mənimsənilir. Bu prosesin davam etməsində bizi narahat edən məsələ Azərbaycan iqtidarının göstərdiyi reaksiyadır. Mən bu hadisəni ilk növbədə Azərbaycana dövlət olaraq göstərilən hörmətsizlik və sayğısızlıq kimi qiymətləndirirəm və bizim sərhədlərimizin tapdalanması, bizim sərhədlərimizə təcavüz edilməsi, dəfələrlə bunun həyata keçirilməsi Azərbaycan dövlətçiliyinə hörmətsizlik və başaşağılıq gətirən faktdır və bu faktdan hisslənməmək, əsəbləşməmək mümkün deyil. Çünki dövlət sərhədləri müqəddəsdir, dövlət sərhədləri qorunmalıdır. Bunun üçün Azərbaycan dövlətinin özünün xüsusi qoşun növü var, sərhəd xidməti qoşunlarıdır və bu sərhəd xidməti qoşunlarının vəzifəsi Azərbaycan hüdudlarını, sərhədlərini toxunulmaz halda saxlamaqdır və Azərbaycan ərazilərinin suverenliyi məhz onlar tərəfindən qorunmalıdır. Ancaq bu yaşanmış insident zamanı Azərbaycan əsgərinin postda duran əsgərimizin, sıravinin, bəlkə də başqa statuslu olan bir şəxsin sərbəst qaydada o insanların Azərbaycan ərazisinə keçməsinə göz yumması, heç bir müqavimət göstərməməsi və ən dəhşətlisi də ondan ibarətdir ki, özünün tabəçiliyində olan tabə silahının keçən tərəf əldə etməsi, mənimsəməsi faktıdır. Bu xidməti, sərhəd xidməti nizamnaməsinə görə, qaydalarına görə sərhəddə yaxınlaşan istənilən təxribatçı icazəsiz şəxs həmin əsgər tərəfindən saxlanılmalıdır, həmin nariyyat tərəfindən, heyət tərəfindən saxlanılmalıdır. Olaraq xəbərdarlıq edilməlidir, əgər silahlıdırlarsa təksilah edilməlidirlər, əgər silahsızdırlarsa onlara izah edilməlidir ki, komanda vasitəsilə onlar sərhədi tapdaya bilməzlər və Azərbaycan ərazisində keçə bilməzlər. Əgər onlar verilən tapşırığı, xəbərdarlığı eşitmirlərsə, onda əsgərin vəzifəsi xəbərdarlıq atəş açmaqdır və növbəti atəş isə həmin təxribatçılara doğru olmalı idi. Bu, Azərbaycan Silahlı Qüvvələrinin nizamnaməsində təsbit olunmuş və qaravul haqqında, qanunda və yaxud da ki, təlimatda nəzərdə tutulmuş haldır. Burada qeyri-adi bir iş yoxdur və Azərbaycan əsgərinin vəzifəsi, onu təlimatlandıran komandirin, qaravul rəhbərinin vəzifəsi, o qoşun növünün rəhbərinin vəzifəsi əsgərləri bu işə psixoloji baxımdan, silah baxımından, hazırlıq baxımından müsəlləh hala gətirmək idi ki, görünür Azərbaycan sərhəd qoşunları xidmətində bu hazırlıq lazım olan səviyyədə deyil. Və bizi Azərbaycan vətəndaşları kimi bu hal narahat eləyir və biz belə halların təkrarlanmasını istəməzdik. Ona görə də bu hadisəni qətiyyətlə və şiddətlə qınayırıq. Bu hadisə, bu insident Azərbaycan vətəndaşlarının, Azərbaycan cəmiyyətinin hiddətinə səbəb olub. Biz hesab edirik ki, bu qoşun növünün rəhbəri sərhəd
qoşunlarının rəhbəri Elçin Quliyev Azərbaycan Silahlı Qüvvələrinin bu növ rəhbərliyindən imtina etməlidir, istefa verməlidir və bu istefa hamıya nümunə və görk olmalıdır ki, hər bir şəxs öz yerində, öz vəzifələrini layiqincə, qanuna müvafiq şəkildə icra etməlidir. Ancaq təəssüf olsun ki, hələlik Azərbaycan iqtidarının göstərdiyi siyasi performans və bu məsələ haqqında susması və yaxud da ki, ona başqa don giydirməsi narahatlıqdan başqa bir şey doğurmur. Çünki bu səsləndirilən fikirlər Azərbaycan iqtidarı tərəfindən iki qardaş xalqın dostluğu haqqındadır, iki qardaş xalqın münasibətlərinin normal olmasındadır. Əslində, biz müxalifətçilər olaraq bu münasibətlərin normal qaydada davam etməsinin tərəfdarıyıq və Gürcüstanın Azərbaycan üçün, Azərbaycanın isə ötə şəkildə Gürcüstan üçün əhəmiyyətini dərk edənlərdənik. Amma heç bir normal münasibətlər sistemində tərəflərdən birinin mütəmadi şəkildə sərhəd pozaraq başqa dövlətin ərazisinə təcavüz etməsi və burada torpaq iddiaları nümayiş etdirməsi yol verilməzdir. Yadınızdadırsa, 88-ci ildə də Ermənistan tərəfinin torpaq iddiaları və nəticəsində bugün hələli işğalda qalan 20% torpaqlarımızın düşmən tərəfə keçməsi də bax bu cür məişət səviyyəli, ideoloji səviyyəli iddialardan başlamışdı və nəticəsində biz bu biabırçı ərazi işğalı ilə üzbəüzük və onun nəticələrini dadmaqdayıq. İndi də Gürcüstan tərəfi, baxmayaraq ki, Azərbaycandan bütün nöqtəyi nəzərlərdən asılıdırlar, Azərbaycan tərəfi həmin dövlətin ərazisinə böyük küllü miqdarda investisiya yatırım edib, Azərbaycan Gürcüstanı bütün regional layihələrdə prosesə qoşub və Gürcüstan dövləti bu layihələrdə iştirakdan xeyli qədər vəsait əldə edib və bu vəsait hesabına Gürcüstan dövləti yaşamaqdadır. Bizim torpaqlarımıza Gürcüstan vətəndaşlarının mütəmadi təcavüz etməsi Azərbaycan dövlətinə qarşı haqsızlıqdan, hörmətsizlikdən, sayğısızlıqdan başqa bir şey kimi qiymətləndirilə bilməz. Bizi narahat edən məsələ Azərbaycan dövlətinin davranmasıdır. Yəni, bu hadisədə mənim fikrimcə Azərbaycanın siyasi rəhbərliyi, siyasi rəhbərliyin təmsil olunan şəxslər təkcə Xarici İşlər Nazirinə Gürcüstan səfirini dəvət etməməli idi. Bu ilə məsələ bitməməli idi. Gürcüstan tərəfinə ciddi şəkildə nota verilməli idi və sərhəd qoşun xidmətinin rəhbəri istefa verməli idi. Ən azı bu işə bilavasitə cavabdeh olan komandir və əskərlər cəzalandırılmalı idi və gələcəkdə belə hadisələrin təkrarlanmaması üçün Azərbaycan cəmiyyətinə açıqlama verilməlidir sərhəd qoşunlarının xidmət rəhbərliyi tərəfindən. Onlar tərəfindən cəmiyyətə yayılan açıqlama qıcıqlanmadan başqa bir şey deyil, bu Azərbaycan cəmiyyətinin heysiyyəti ilə oynanılması faktıdır. Mən hesab edirəm ki, Azərbaycan qoşun növlərinin rəhbərləri daha qətiyyətli və situasiyaya adekvat davranmalıdırlar. Bir qədər əvvəl Azərbaycan Müdafiə Nazirinin bizi Dağlıq Qarabağ torpaqlarını azad etməyə imkan vermirlər deməsi, bu sayaq bəyanatı qoşun növünün və yaxud da ki, qoşunların rəhbərinin, komandirinin bu cür danışmasını heç cür haqq etmir. Heç bir halda hərbçi, heç bir halda qoşun rəhbəri bu cür bəyanatla çıxış etməməlidir. Bu siyasi bəyanatdır və bu biabırçı bəyanatdır. Qoşun rəhbərinin vəzifəsi cəmiyyəti qələbəyə kökləməkdir, ovqatı yüksətməkdir və Azərbaycan əskərinin və zabitinin yüksək ruhda olmasını nümayiş etdirməkdir və mən əminəm ki, nə qədər ki bizim komandirlərimiz, bizim ordu rəhbərlərimiz, bizim qoşun növü rəhbərlərimiz bu cür davranırlar, Azərbaycan öz qarşısında duran hərbi vəzifələri icra edə bilməyəcək. Onun arxasıca, məhz sərhəd qoşunları xidmətinin rəhbərinin bu illər ərzində yalnız müxtəlif şou kampaniyalarda görünməsi, onun 5100 metrlik bayraq icad etməsi, müxtəlif ekvilibrist addımlarla güya Azərbaycan dövlətçiliyinə sayğı nümayiş etdirməsi, müxtəlif marafonlarda şortda qaçması, bu hələ həmin generalın öz vəzifələrini, bilavasitə olan vəzifələrinin icrasının yerində olduğunu xəbər vermir və Şəmkir zastavasında baş verən hadisələr bir daha göstərir ki, Azərbaycanda müxtəlif sahələrə rəhbəri eləyən şəxslər öz bilavasitə vəzifələri ilə deyil, dolayısı məsələlərlə məşğuldurlar və özlərinə aid olmayan işlər haqqında məlumatlar yayırlar, açıqlamalar verirlər.
bunun qarşısı alınmalıdır, bu ənənəyə son qoyulmalıdır və Azərbaycanda normal dövlət yönləndirilməsi yaranmayana qədər Azərbaycan bax bu cür problemlərlə daim üzləşəcək və daim biz bu cür təxribatlardan üzbəüz qalacağıq. Mən hesab edirəm ki, bu hadisənin əhəmiyyətinin kiçildilməsi, bu hadisənin miqyasının cəmiyyətə fərqli şəkildə təqdimatı ziyanverici və gələcək təxribatların bünövrəsinin qoyulması üçün zəmin yaradır. Mən başa düşürəm ki, Azərbaycan dövlətinin rəsmi nümayəndələri bu məsələdə bir qədər yumşaq formada çıxış etməlidirlər və siyasi qolların, cərəyanların təmsilçiləri bu məsələdə gərginliyin azaldılması üçün əllərindən gələn işləri görməlidirlər. Ancaq heç bir halda Azərbaycan qoşun növlərinin rəhbərləri, Azərbaycan hərbiyyəsinin nümayəndələri bu təxribata yumşaq cavab verə bilməzlər. Bu cür təxribatların qarşısı yazılmış və yazılmamış qaydalardan alınmalıdır. Biz nə qədər ki, sərhədimizin tapdalanmasına adekvat cavab verməmişik, bu hadisələri biz dəfə-dəfə şahid edəcəyik. Bir anlığa düşünün ki, azərbaycanlılar Dərbənd qalasını ziyarət etmək üçün Rusiya sərhədini bu şəkildə adlayıb o tərəfə keçmək istəsinlər və yaxud da bizim tarixi torpaqlarımız cənubda olan qardaşlarımızla görüşmək üçün biz Arazı İran sərhəd qoşun xidmətinin nümayəndələrinin icazəsi olmasan adlayaraqsa hansı hadisələrin baş verməsini bir anlığa təsəvvür edin. Eyni zamanda Azərbaycanın qırmızı körpüdən kənar Gürcüstan ərazisini və qardaş bacılarımızın, öz tarixi torpaqlarımızın ziyarəti üçün o tərəfə keçəriksə icazəsiz, Gürcü sərhədçilərinin bizimlə davranış qaydalarını bir anlığa təsəvvür edin. Bu, bütün dünyanın özünə hörmət edən dövlətlərinin, bütün dünya xalqlarının özünün suverenliyinə və müstəqilliyinə göstərdiyi, nümayiş etdirdiyi davranış tərzidir. Və mən hesab edirəm ki, Azərbaycan tərəfi bu məsələdə həddən artıq yumşaqlıq etməməlidir. Mən bu problemlərin siyasi köklərini bilirəm. Azərbaycan iqtidarı o qədər zəifləyib ki, bu cür insidentlər ölkənin daxili siyasi dəngəsinə mənfi təsir göstərə bilir və Azərbaycan iqtidarı heç bir halda bu cür təxribatların Azərbaycan daxili sabitliyinə təsir etməməsi üçün əlindən gələni etmək niyyətindədir. Amma mən hesab edirəm ki, Azərbaycan torpaqlarına edilmiş bu basqın, mən bunu basqın kimi qiymətləndirirəm, bu təcavüz və mən buna həm də təcavüz kimi yanaşıram, mütləq cavabını almalıdır və Azərbaycan dövlətçiliyinin imicinə, Azərbaycan dövlətinin maraqlarına zidd olan bu addım kəskin şəkildə hökumət tərəfindən pislənilməlidir. Əgər pisləmirlərsə, əgər buna siyasi iradələri çatmırsa və siyasi maraqlarına uyğun deyilsə, bu mövqeyi nümayiş elətdirən insanlara heç bir halda 5-ci kolonun nümayəndələri damğasını vurmaq olmaz. Dünənləri Azərbaycan rəsmilərindən birinin mətbuata verdiyi, hakimiyyət adından mətbuata verdiyi açıqlamasında ölkə maraqlarını öz başa düşdüyü şəkildə və millətin qəbul elətdiyi tərzdə və situasiya adekvat şəkildə izah edən, şərh edən, mövqe bildirən insanlara 5-ci kolonun nümayəndəsi adını veriblər. Biz gözəl bilirik ki, Azərbaycanda 5-ci kolon kimlərdir? Azərbaycanda 5-ci kolonun sıxlığı hakimiyyət sıralarında daha çoxdur, nəinki Azərbaycan müxalifətinin sıralarında. Mən hesab edirəm ki, həmin bəyanatda səsləndirilən müəyyən fikirlər haqlıdır. Bəli, Azərbaycan müxalifət qüvvələri sırasında da Azərbaycanın milli maraqlarını kənar maraqlara qurban verən siyasi qüvvələr və fərdlər mövcuddur. Amma Keşikçi dağ məsələsində milli mövqeyi müdafiə edən bütün qüvvələrin hamısını 5-ci kolona aid etmək, bu təxribatçı qüvvələrin sırasına salmaq və Azərbaycan dövlətinin maraqlarına zidd fəaliyyətdə həmin şəxsləri suçlamaq yanlışlıqdan başqa bir şey deyil. Bu Azərbaycan iqtidarının növbəti ciddi yanlışıdır. Mən öz adımdan deyirəm ki, mən başqalarına cavabdeh deyiləm. Mən Rusiyanın medallarını almamışam, Rusiya ordenini döşümünə gəzdirmirəm, başqa dövlətlərin vətəndaşları olaraq mənim ailə özlərim, mükəlləfiyyət başqa dövlətlər qarşısında daşımır. Mən heç vaxt Azərbaycan dövlətinin içindən kənar maliyyələşməmişəm, nə Azərbaycan iqtidarından, nə xarici qüvvələrdən maliyyə almamışam. Kimin nə haqqı və ixtiyarı var ki, məni 5-ci kolonun nümayəndəsi olmaqda iddia etsin?
Hamı bilsin və həmin bəyanatın müəllifi də eşitsin ki, mən Azərbaycan xalqının milli maraqlarını, Azərbaycan xalqının mənafelərini öz başa düşdüyüm şəkildə, qanun çərçivəsində və sizin bəyanatda ifadə etdiyiniz kimi tarixi dini kontekstdə şərh etmək haqqına malikəm. Heç bir başqa ölkənin vətəndaşının Azərbaycan torpaqlarını icazəsiz şəkildə tapdalamağa haqqı yoxdur. Mən hesab edirəm ki, bu iqtidar yanlış siyasət yürüdür. Bəli, bizim mübarizəmiz hakimiyyət mübarizəsidir. Biz bu iqtidarın səhv, yanlış siyasətinin son verməyin tərəfdarıq və bunun uğrunda siyasi mübarizə aparırıq. Burada kriminal heç bir məsələ, heç bir addım mövcud deyil. Azərbaycan iqtidarının, Azərbaycan hakimiyyətinin mənbəyi Azərbaycan xalqıdır. Bir halda ki, biz Azərbaycan müxalifətinin bir segmenti, bir qolu, konkret olaraq mən, və mənim dostlarım, mənim həmfikirlərim, bu mövqeydə mənimlə mövqeyi bölüşən insanlar Azərbaycan xalqının maraqlarını qoruyaraq Keşikçi dağ insidentinə kəskin, prinsipial və bir mənalı mövqe ifadə edirik. Burada heç bir kriminal məsələ yoxdur və biz hesab edirik ki, bizim iqtidarımız dövründə heç bir halda başqa ölkənin vətəndaşı Azərbaycan torpaqlarını icazəsiz qanuna kənar tapdalaya bilməz. Əgər tapdalamaq təşəbbüsü göstərirlərsə, həmin insan yerindəcə qətlə yetirlər. O istəyir milliyyətcə gürcü olsun, o istəyir milliyyətcə rus olsun və yaxud da ki, başqa millətin nümayəndəsi olsun. Heç bir ölkə vətəndaşının, heç bir başqa ölkə vətəndaşının Azərbaycan dövlət ərazilərini, hüdudlarını tapdalamağa haqqı yoxdur. Heç olmasa ermənilərdən nümunə götürün. Dilqəmlə Şahbazın öz tarixi torpaqlarını, Kəlbəcəri ziyarəti zamanı onların qanunsuz olaraq ermənilər tərəfindən həbs edilməsi və bu günləri həbsdə saxlanılması Azərbaycan hakimiyyəti üçün ən böyük nümunədir. Özlərinin istinad etdiyi və ən çox qorxduqları Rusiya hakimiyyətinin Ukrayna-Rusiya qarşıdurmasında Qaradəniz və Kerç boğazında son dövrlər Rusiya ərazi suları kimi qiymətləndirilən torpaqlarda Ukraynalı hərbçilərin, dəniz xidmətində olan hərbçilərin həbsə atılması bir də Azərbaycan dövlət nümayəndələri üçün ciddi nümunə və görkdür. Azərbaycan xalqının maraqları tələb edir ki, onun dədəbabadan bizə miras olmuş, beynəlxalq ictimai tərəfindən təsdiq olunmuş əraziləri bu hakimiyyət tərəfindən qorunsun. Qoruya bilmirlərsə, öz vəzifələrini icra edə bilmirlərsə, dursunlar, öz postlarından istefa versinlər. Tərk etsinlər postları. Çünki bu post onların miras əmlakı deyil. Azərbaycan dövlətinə məxsus olan postlardır və onlar bizim büdcəmizdən maaş alırlar ən azı və bizə məxsus olan əmlakı, var dövləti talan eləməklə məşğuldurlar və ailələrini xaricə çıxartmaqla özlərinin təhlükəsizliyini təmin etmək istəyirlər. Mən bu məsələləri ifadə edən zaman istərdim ki, Azərbaycan iqtidarı heç olmasa bir dəfə istefa mədəniyyəti nümayiş etdirsin və Azərbaycanın sərhəd qoşunları xidmətinin rəhbəri öz postundan istefa versin. Mən iki gündür bu barədə danışıram, mənə müxtəlif şərhlər və rəylər gəlir və Azərbaycanda istefa mədəniyyətinin qeyri-mümkünlüyü haqqında bəyanatlar verilir. Mən sizin yadınıza salım ki, Azərbaycanda istefa mədəniyyətini nümayiş elətdirən bu hakimiyyətin dövründə insanlar olub, və bu insanlar həm parlament mandatından imtina ediblər, həm dövlət postundan imtina ediblər. Sadəcə olaraq 2019-cu il Yeni Azərbaycan Partiyası versiyasında bu istefalar düzgün sayılmır və yol verilməz hesab edilir. Amma mən ifadə edeyim ki, bu siyasi mədəniyyət nümunəsidir. Bu günləri mən baş vermiş Fransadakı bir hadisəni sizin nəzərinizə çatdırmaq istəyirəm. Bu günləri, daha doğrusu dünən Fransanın keçmiş parlament sədri və bugünkü ekologiya naziri François de Rugy öz postundan istefa verib. İstefanın səbəbi nədir? İstefanın səbəbi Fransa mətbuatında, elektron portalda dərc olunmuş məqalədir. Həmin məqaləyə görə François de Rugy parlament spikeri olan zaman dövlət büdcəsi hesabına maliyyələşən dövlət ziyafətlərində israfçılığa yol verdiyi və həmin ziyafətlərdə iştirak edən qonaqların protokoldan kənar nümayəndələrində iştirakı qeyd olunub. Əlavə olaraq, həmin şəxsin spiker olduğu dövrdə dövlət tərəfindən ayrılmış xidməti mənzilin təmirinə cəmi 64 min avro pul ayrıldığı və həmin mənzilin güya israfçı şəkildə təmir edildiyi iddiası ilə istefa verib. Başqa bir iddia da həmin şəxsin Nant şəhərində olan
mənzilli deklarasiyada əks elətdirilməməsi bu şəxsin istefasına səbəb olub. François de Rougé istefa verərək həmin jurnalisti məhkəməyə verəcəyini və münasibətlərin məhkəmədə həll ediləcəyini bildirib. François de Rougé yüksək siyasi mədəniyyət nümayiş etdirməsi o deməkdir ki, siyasi xadimin, siyasi vəzifə və məsuliyyət daşıyan şəxsin haqqında mətbuatda hər hansı bir xoşa gəlməz ləkələyici məlumat gedən zaman onun vəzifəsi öz reputasiyasını ağa və təmizə çıxartmaqdır. Amma mən sizə Azərbaycan nümunəsini yada salmaq istəyirəm. Həmin o spiker, Fransa spikeri Oktay Əsədovla müqayisə eləmək istəyirəm. Həmin o Fransa ekologiya nazirini Azərbaycandakı məmurlarla müqayisə eləmək istəyirəm. Baxın, bizim məmurlar haqqında, bizim parlament spikeri haqqında mətbuatda eləcə də elektron portallarda müxtəlif onların malik olduğu əmlaklar barədə, yaraşmayan biznes haqqında, müxtəlif aksesuarlar haqqında, yaşam tərzi haqqında mütəmadi məlumatlar çap edilir. Sizin fikrinizcə, nəyə görə Azərbaycan məmuri ordusu bu məsələləri gözə almır, Azərbaycan xalqına sayğısızlıq nümayiş elətdirir və bunlar sanki Azərbaycan xalqını saymırlar deyibən öz yerlərində əyləşirlər, öz fəaliyyətlərini davam edirlər və bu faktları xırda sayırlar. Nəzərimizə çatdırım ki, Fransa dövləti Avropa Birliyinin aparıcı dövlətlərdən biridir və onun dövlət büdcəsi 1 trilyon ətrafındadır. Baxın, 1 trilyon ətrafında dövlət büdcəsi olan bir məmurun ev təmiri zamanı 64 min avro yeyintiyə, güya yeyintiyə, əslində o hesabat ortadadır, ev xidməti mənzilin təmirinə ayırdığı pulu pula görə həmin şəxs istefa verir. 64 min avronu Azərbaycanda bir orta məktəb direktoru mənimsəyir. Nədir ki, Azərbaycan məmurları üçün 64 min avro? Haqqında məsələ qaldırılan Azərbaycan məmurları ən azı milyardlıq yeyintilər haqqında məlumatlar var. Ancaq bir beynəlxalq bankdan oğurlanılan məbləğ Azərbaycan dövlət büdcəsinə bərabər məbləğdir. Hardadır bu istefalar? Hardadır bu cəzalandırmalar? Nəyə görə Azərbaycan iqtidarının nümayəndələri Azərbaycan xalqını saymırlar? Azərbaycan xalqının heysiyyəti ilə hesablaşmırlar? Nəyə görə Elçin Quliyev ən azı bu fransızdan nümunə götürüb Azərbaycan xalqına sayğı nümayiş etdirərək istefaya getməməlidir. Nəyə görə bu Azərbaycan hakimiyyətinin nümayəndələri Azərbaycan xalqının heysiyyətinə hörmət nümayiş elətdirmirlər? Çünki bu hakimiyyətdə əyləşənlər Azərbaycan xalqının səsi hesabına o hakimiyyətə gəlməyiblər. Onlar bu xalqa hesabatlı deyillər, özlərini hesabatlı saymırlar və o səbəbdəndir ki, bu hakimiyyətin ən böyük yubileyində keçirdiyi tədbirə, yəni konsert mərasimində bulvarda cəmi 300 nəfər adam gəlir. Bu, Azərbaycan iqtidarının fiyaskosudur, sosial dayaqlarını itirməsinin ən bariz nümunəsidir. 14 iyulda bulvarda keçirilən konsert mərasimində onların ora dəvət elədiyi jurnalistlər də, dövlət adamları da, deputatlar da daxil olmadan cəmi 300 nəfərə yaxın insan iştirak edirdi o konsertdə. Baxın, Azərbaycan cəmiyyəti sizin ən belə adi tədbirlərinizə, bədii xarakteri tədbirlərinizə də etinasızlıq və qıcıq nümayiş elətdirir. Siz bunu bizdən yaxşı bilirsiniz. Və ona görə də sizin bu səhvləriniz, bu yanlışlarınız sizi bir qədər də dərinə aparır. Və mən sizi Azərbaycanın milli maraqlarının qorunmasında bir ormağa dəvət edirəm. Bu məsələləri ötbasit eləmək, yeni təxribatlara bünövrənin qoyulması və yolun açılmasıdır. Bugünləri Gürcüstan mətbuatı, o cümlədən televiziyası və çap mətbuatı Gürcülərin Keşikçi Dağ manastırına, Keşikçi Dağ məbədinə iddiasını ortaya qoyur. Heç kəs onları 5-ci kolonun nümayəndələri adlandırmır. Biz hesab edirik ki, Azərbaycan torpaqları bizim, Azərbaycan vətəndaşlarının namusudur və bu namus üzərinə heç kəs ayağını qoya bilməz, o cümlədən Gürcüstan vətəndaşları da. Və bu təxribatların qarşısının alınması yolu Azərbaycan iqtidar nümayəndələrinin qətiyyətli addımlarıdır. Və bu qətiyyətli addımlar olmadıqca Azərbaycan tərəfi bütün tərəflərdən, bütün qonşuları tərəfindən təhdid ediləcək, hətta qonşu olmayanlar da bizi təhdid edəcək, qonşular torpaq, digərləri isə başqa iddiada çıxış edəcəklər. Ona görə də Azərbaycan siyasi iqtidarını millətlə bir olmağa dəvət edirəm. Azərbaycan siyasi müxalifətini eşitməyə və qulaqlarından tıxacı çıxarmağa çağırıram. Çünki bizim dediklərimiz milli məsələlərdir. Bizim heç bir bu məsələdə şəxsi marağımız ola bilməz. Ən azı mən öz adımdan deyə bilərəm ki, mənim bu məsələləri qaldırmağımda heç bir başqa dövlətə sizin bəyanatınızda göstərildiyi kimi alət olmaq niyyətim mövcud deyil.
Mən sizin hakimiyyəti, sizin komandanı bu idarəçilikdən imtina etməyə çağırıram. Mənim niyyətim budur. Əgər bacarmırsınızsa, çıxın bu millətə hesabat verin və postları tərk edin. Azərbaycan xalqının kifayətdir ki, var dövlətli xarici dövlətlərə yedizdirdiniz, namusunu başqalarının ayağı altına attınız, torpaqlarımızı düşmənin ayağı altında saxlayırsınız, indi də yeni işğala, yeni işğallara, yeni problemlərə yol açırsınız. Gürcüstan tərəfi əgər Azərbaycan dövlətinin milli maraqlarını heysiyyatlı saymırsa, biz onların heysiyyatını heç sırağı gündən saymamalıyıq. Azərbaycan hakimiyyətinin birinci şəxsi, mən dəvət eləmişdim onu 3-4 ay bundan qabaq, oturaq bir yerdə bir eskortun daxilində keçək Gürcüstan ərazisinə, gedək oradakı azərbaycanlılara dəstək verək, gedək Keşikçi dağda öz iddiamızı nümayiş elətdirək. Nə qədər ki siz hamıdan qorxursunuz, nə qədər ki siz hamıdan çəkinirsiniz, Azərbaycan dövləti bax bu cür təxribatlarla üzbəüz qalacaq. Hakimiyyətdəkilər qorxmamalıdırlar, kürsüzünüzü itirərsiniz, sizə heç bir şey olmaz. Amma bu cür qorxaq siyasətlə Azərbaycan torpaqlarını yeni işğala hazırlayırsınız və bu işğal yol verilməzdir. Ona görə də mən sizi normal idarəçiliyə dəvət edirəm. Əgər idarə edə bilmirsinizsə, dövlət postlarını tərk edin. Və mən dövlət başçısına müraciət edirəm ki, dövlətin ordusuna normal tapşırıqlar verilməlidir Ali Baş Komandan tərəfindən. Bu məsələ Azərbaycan xalqının milli məsələsidir. Heç bir iqtidarın, heç bir müxalifətin ayrıca götürülmüş əlahiddə məsələsi deyil. Ona görə də mən bu məsələdə ümummilli mövqedən çıxış eləməyə dəvət edirəm. Heç bir təxribatçı bəyanatları hakimiyyətdən gözləmirəm və bu cür bəyanatları pisliyirəm, qınıyıram və hesab edirəm ki, Azərbaycan xalqı kənar təhdidlərə ümummilli mövqe nümayiş elətdirməlidir, o cümlədən keçici dağ məsələsinə. Təşəkkür edirəm.